Salam, Real Interview эфиr dedik. Dekabr ayının 8-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar şəhid olanların və yaralananların ailələrinə ə dəstək məqsədi ilə Yaşar fondunun yaradılması barədə müvafiq fərman imzalandı və elə həmin fərmanla da fondun işinə nəzarət edəcək himayəçilik şurası formalaşdırıldı və bu gün həmin şuranın ilk iclası keçirilib. Həmin şuranın üzvlərindən biri Azərbaycan Qızıl Aypara cəmiyyətinin prezidenti Milli Təvəkkili Noruzəli Həsənovdur. Noruzəli müəllim hər vaxtınız xeyir. Vaxtınız xeyirli olsun. Bildirdiyimiz kimi Himaçılıq şurasının iclası artıq keçirilib və bu iclasın ə, gündəliyində duran məsələlər, qarşıda dayanan ə, məsələlər barədə təmsaçılarımıza məlumat verməyinizi xahiş edirdik. Təşəkkür edirəm. Mən birinci növbədə mən xüsusi olaraq bunu qeyd etmək istəyirəm ki, hörmətli cənab prezidentimizin ə, bu fərmanı vaxtında, zamanında, yerində, olun, yerində olan bir fərmandır ə ictimaiyyət tərəfindən təbii ki, bu gözlənilirdi. Və ə, siz tamamilə düzgün qeyd edirsiniz ki, bu gün bizim ilk ə, iclasımız, himayəçılar şurasının ilk iclası keçirildi. Bilirsiniz ki, bu işlərin icrası, o cümlədən ə, fəaliyyətinin təmin edilməsi ə, asan xidmətə, deməli, ə, ə, həvalə olunmuşdur və ə, bizim hörmətli Ülüvi məktəbin rəhbərliyi ilə bu günki bizim ilk iclasımız ə həyatı keçildi. Təbii ki, COVID-19-un pandemiyə dövründə nəzərə alaraq biz ə, deməli onlayn ə, görüş keçirdik, iclas keçirdik. Ə, ə, əsasən ə, təqdimat oldu. Məhkəməcəna prezidentin fərmanın müzakirəsi oldu və təbii ki, biz bu məsələlərdə təqdimat məsələsində əsas istiqamətləri müəyyənləşdirdiki, hansı sahədə və necə fəaliyyət göstərəcəyik, himayəçılar şurasının işi nədan ibarət olacaq. Təbii ki, bunlar bir konturlardakı bizbulları gələcəkdə ə, nədən ibarət olduğunu özümüz içində müəyyən edəcəyik. Bir çox təkliflər oldu. Ə, bizim bilirsiniz ki, imaclar şurası iqtisayatin Azərbaycan cəmiyyətində çox tanınmış bir insanlardır. 11 nəfərdən ibarət olan bir insanlardır və hərəsi təbii ki, özlüyündə ə, öz ictimai bir ə, ə, gücünü və nüfuzunu cəlbeləyən bir insanlardır. Mən inanıram ki, ə bu himayəçilər şurası da təşkil prinsipsi olan kimi asan xidməti bütün bu işlərdən yüksək səviyyədə ə, təbii ki, təmin edəcək və bu işləri yüksək səviyyədə həyata keçiriləcək. Çünki uzun illər bundan öncə asan xidməti tək ki Azərbaycanda yox, regionda və bütün dünyada öz işi ilə, öz şəffaflığı ilə, öz yüksək keyfiyyəti ilə öz işini təsdiq etmişdir və heç bir təsadüfi deyil ki, bu fondun yaranması, Yaşat fondunun yaranması məhz o xidmətə tapşırılıbdı. Çünki orada yüksək səviyyədə potensial olan insanlar, professionallar çalışır. Siz bilirsiniz ki, orada çox yüksək səviyyədə könüllülər fəaliyyət göstərir və bu Yaşat fondunun ilk iclasında xüsusi olaraq bəyan olundu ki, şəhid ailələrinə baxmayaraq ki, onların statusu hələ müəyyən olunmayıb Ə, o evlərə ehtiyacı o elə eht təbii ki amma biz onları gözləmirik. Gözləməyə ehtiyac da yox. Deməli, mərhəbəb cənab prezidentin ən böyük uğuru ondan ibarətdir ki, mən qeyd eləyirəm ki, vaxtında, zamanında verilən bir fərmandır. Çünki əgər biz o statusu gözləsək, xeyli vaxt aparacaq. İnsanlara yardım etmək, onların yanında olmaq, onları həm də bir sahədə vətəndaşlıq borcumuzu yeritmək, təbii ki, burada gecikmək olmaz. Və bu Yaşat fondunun da yaranması bu qəbildən olan bir addımlardandır və inanıram ki, yüksək səviyyədə bu fəaliyyət həyata keçiriləcək. Nurlan müəllim, ümumiyyətlə Azərbaycanda <laughs> artıq həm dövlət aparatında, həm də ictimai səviyyədə belə fondların fəaliyyəti artıq təcrübə olaraq öz təsdiqini tapıb. Yəni bu fondlar təcrübədən keçib. Yəni Silahlı Qüvələrə Yardım Fondu yaradılmışdı 18 il bundan əvvəl və elə bu il, bu ilin mart ayında prezidentin müvafiq fərmanı ilə koronavirusla mübarizəyə dəstək fondu yaradıldı və biz orada insanların ə, hətta belə deyək, iyanelərdən aslı olmayaraq, yəni məbləğindən, həcmindən aslı olmayaraq çox ə, yüksək fəallıq göstərdiklərinin şahidi oldu. Və əlbəttə bu fond da məhz bu təcrübəyə əsaslanır. Yəni qeyd etdiyiniz kimi insanların ə, belə deyək, ictimaiyyətin, əhalinin dəstəyi, yəni şəhid ailələrinə göstərdikləri, şəhid ailələri və yaralı olanlara göstərən dəstəkdir. Yəni bax bu təcrübənin ə, necə gedəcəyini, ə, belə deyək, artıq proqnozlaşdırmaq mümkündür məncə. Yox, proqnozlaşdırmaq mümkündür. Nəyə görə demək istəyirəm ki, siz bəlkə özünüz də elə sual verdiniz, amma ona bir növbə olaraq cavab da verdiniz e, ki, o, tamamilə doğrudur. Bəli. Mən nə demək istəyirəm ki, bəli, həm pandemiya dövründə, həm ondan əvvəl də deməli ordaya dəstək fondu yarandırılanda iqtisaimatın biz bir çox fəaliyətini görmüşük. O cümlədən bir çox ölkələrdə Zəlzələlər baş verəndə elə Qızıl Aypara cəmiyyəti xətti ilə bir çox kampaniyalar həyata keçirilir. İctimaiyyət artıq bu sahədə aktivləşir. İctimaiyyət bir mənanə ilə olaraq bilməlidir ki, hər şey dövlətin öhdəliyinə gəlməməlidir. İnsanlar özləri də aktiv iştirak etməlidirlər. Siz bu 44 gün müharibə nəticəsində fikirləşəniz Bizim cəmiyyətimiz, bizim insanlar nə qədər aktiv oldular, nə qədər yardımçı və köməyçi oldular. Hər bir cəhətdən hər bir insan vətən müharibəsi üçün əlindən gələni etdi və bu gün də etməyə hazırdır. Və mən hesab edirəm ki, xaricdə olan bizə vətəndaşlarımız, bizim diasporamız, bu gün biznes, biznes aləmində fəaliyyət göstərən insanlar bu sahədə çox aktiv iştirak etməlidirlər. Yardımçı olmalılar bu insanlara. O cümlədən dövlətimizə, xalqımıza köməkçi olmalılar. O insanlar ki, vətən uğrunda öz həyatlarını qurban veriblər və şəhid olublar. Onların ailələri və onların evet. ə, onların yaşadığı ə, sahədə hər bir insan başa düşməlidir ki, dövlət onların yanındadır. Azərbaycan xalqı onların yanındadır və Azərbaycan xalqının aktivliyini istifadə etmək, o cümlədən şəffaf bir ə, fond yaratmaq və siz fikir versəniz, fondun yaranmasında o qədər böyük bir şəffaflıq elementləri var ki, mən onları sizə məsəl üçün sadalasam birin. Hər bir Azərbaycan vətəndaşı o fondun xərclərini Nə qədər vəsait toplanıb, hara gedəcək, hansı sahədə istiqamətlərdə xərclənəcək, bu barədə şəffaf bir məlumatlar veriləcək. Bəl, elektron vəsaitdə artıq onun Elektron, hətta hər bir vəsait köçürən insan və onun maddi vəsaitinə aslı olmayaraq, onun xüsusi olaraq öz kabineti olacağı və köçürülən vəsaitin hara və necə xərcləndiyi o orada müşahidə edə biləcək. Bax, budur nümunə. Mən hesab edirəm ki Bəli, bir çox bundan da öncə qeyri-hökumət təşkilatları var ki, onlar xüsusi fondlar yaraddılar, bu bu işləri icraf elətdirlər. Bu da bir təcrübədir. Amma digər də təcrübə var ki, şəffaflıq nümunəsi və keyfiyyət nümunəsi çox əhəmilidir. Mən qeyri-hökumət təşkilatını rəhbərlik etdiyim kimi, hesab edirəm ki, bu çox vacib bir faktorlardır. Şəffaflıq və keyfiyyət və təbii ki, operativlik. Bax bu 3 istiqamət böyük gündə ə, o Yaşad fondunda öz əksini tapacaqdır. Məncə ki, qeyd etdiyimiz kimi bu təcrübə özünü sübut edib və etməkdədir. Təbii, təbii. Norədən müəllim və mən sonda siz qeyd etdiniz qeyri-hökumət təşkilatı. Yəni siz Qızıl Apara cəmiyyətinin həm də rəhbərisiniz və biz elə Vətən müharibəsi dövründə müxtəlif vaxtlarda sizinlə görüşdük bu gün işlərinə yerdədir. Yəni artıq post-konflikt dövrünə qədəm qoymuşuq böyük zəfərdən sonra və post-konflikt dövründə Qızıl Aypara cəmiyyətinin mövcud fəaliyyəti necədir? Yəni hazırda siz hansı yardımları edirsiniz? Hansı bölgələrdə, daha doğrusu Qara Qabağan hansı ərazilərində danışaq aktivlik var? Bu barədə istərdim qısa bir rezume təqdim edərdiniz. Təşəkkür edirəm. Mən birinci növbədə Real TV-yə öz minnətdarlığımı təşəkkür etmək istəyirəm. Bu müddət ərzində bizim Qızılqara cəmiyyətinin cəphə bölgəsində bütün keçilən işləri yüksək səviyyədə işıqlandırıb və təbii ki, ictimaiyyətə çatdırmışdır. O ki, qaldısı ilə tamamilə razıyam ki, biz artıq ikinci bir dövrə keçirik. İkinci dövrə ondan ibarətdir ki, eee, qaçqın və mərhuz köçkünlərin ora qaytarılması, ə. infrastrukturun bərpa olunması, xüsus olaraq bizim e, e, o rayonlara bizim bölmələrimizin yüksək səviyyədə fəaliyyətini həyata təmin olunması. Biz bu sahədə artıq e, bizim tərəfdaşlarımızla bir çox e, işlərimizi aparırıq, müsahibələr aparırıq, onlarla görüşlər keçiririk. E, dünən Beynəlxalq Qızıl Xaç Komitəsinin Avropa üzrə və Asiya üzrə rəhbəri ə Marcin Şup burada idi və biz onun böyük çoxlu görüşlər keçirdi. Bir neçə müddətdən sonra bura Beynəlxalq Qırmızı Xaç və Yarpa Federasiyasının Avropa üzə direktoru Brigita gələcəyi bura və qeyd etmək istəyirəm ki, bütün bunlara nəzərə biz hər bir işimizi, fəaliyyətimizi deməli planlaşdırırıq və istiqamətləri artıq müəyyən etmişik və humanitar sahədə bizim tərəfdaşlarımızla bir yerdə ə artıq müvafiq planı təsdiq edib, onun planını icrasına başlayacağıq. Yəni iş hazırda davam edir həmin bölgələrdə. İş davam edir, ihtiyaclılara humanitar yardımlar paylanılır, verilir. Bununla paralel olaraq ikinci etabə, ikinci dövrə nə hazırlıq işləri lazımsa, paralel olaraq biz onları da hazırlayırıq. Tamam. Ha. Norzəyə mənim təşəkkür edirik bu dolğun məlumatları bizə tamaşaçılarımıza çatdırdığınız üçün. Təşəkkür edirəm mən də sizə. Qeyd edək ki, dekabr ayının 8-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondunun yaradılması haqqında müvafiq fərman imzaladı. Yəni Yaşat Fondu yaradıldı və elə bu fərmanla da Yaşat Fondunun himayəçilik şurası formalaşdırıldı və bizim müsahibimiz himayəçilik şurasının Üzvi Millət Vəkili, Azərbaycan Qızıl Aypara Cəmiyyətinin prezidenti Noruzəli Aslanov idi. Salamat qalın.